cəzalı durumdadır. 4 sarı vərəqə aldı. Yəni ötən tur Səbail ilə görüşdə mövsümdə 4-cü sarı vərəqəni aldı və bu səbəbdən bugünkü görüşün o cəzalı durumdadır və belə də onun yoxluğunu bugünkü görüşdə Tərlan Quliyev doldurmalıdır. Manroz və Tobi ikisi indi keşlə. Əyik üzüm qurublar, amma Kristovao irəliyə bilmədi. Saman, ara ötürməsi, Dabu və Namaşko. Namaşko komandası real qoldan xilas edir. Bagali Dabu təyibədə çıxmışdı. Bax, budur Saman Nərman Cahandan ötürmə, Bagali Dabu. İlk real qol vəziyyəti Neftçidən gəldi. Bagali Dabu fərqləmə yaxın olsa da bunu bacarmadı. Emin Mahmudov, Emindən geriyə. Geriyə. Bagali Dabu. Dabu qırtma onun qarşısında. Dabu cərmə meydançasında. Dabu, Dabu ötürməsi və gol! Özü başladı, özü bitirdi. Bagali Dabu 11-ci dəqiqə hesab açılır. Bir daha baxaq. Bax budur. Bagali Dabu özü gəldi, daxil oldu. Bagali Dabu burada topa Franco Floresdən gəldi top Bagali Dabu'ya. Bir də baxır, top xətti keçməmişdi. Keçlərinin, meydanın keçlər hadisəsində cərəyan edir. Emin Mahmudov ötürmə gəlir, qapı qarşısında başlayır və gol! Bu dəfə Mboc, Mamadou Mboc. 17-ci dəqiqə. Hesab artıq 2-0 olur. Bir daha baxırıq. Krivatsukun topa təması var idimi? Bir daha izləyək. Krivatsuk, bəli, bəli. Krivatsukun bir yüngül toxunuşu var idi və bu toxunuşun ardından Mamadou Mboc ehtiyac yoxdur. Ötürmə qayılır qapı qarşısına. Kristovao topu uzaqlaşdırır, amma Namiq Ələsiyarın önünü tutub. Namiqdən zərbə, dəqiq deyil. Kristovan uzaqlaşdırdığı top Namiq Ələsiyarın önünə düşür və Namiq zərbəsi dəqiq olmaq. Flores qabaqladı burada Krivatsuk. Kristovan Zirəni qəbul edəcək. Həmin görüşü fevralın 22-sində oynanılacaq. Emin Mahmudov. Mahmudovdan ötürən müdafiənin arxasına bir ötürmə cəhdi. Burada Bagali Dabu yerdə qalıb. Hakim qayda pozisiya olmadığını bildirir. Cinahlı ilkin qırtımov var. İlkindən ötürmə gəlir cərimə meydançasına və burada hakim qayda pozuntusu sarı penalti. Penalti Lorenzo Frutos'a qarşı kobudluq və Mboc penalti. Bir daha baxaq episodun təkrarına. Ötürməyə burada Frutos və Mamadou Mbocun arxadan Lorenzo Frutos'u itələdiyini görürük, hörmətli tamaşaçılar. Bir daha baxırıq və Mboc burada hakimin fikrincə Frutos'u yıxdı və penalti Cesar Mezzacolli. Fərq azaltmaq üçün əla bir imkan Mezzacolli. Görək bu dueldən qalib ayrıla biləcəkmi? Neftçinin qapısına təyin olunan sadəcə 4-cü penaltinin mövsümdə. Qapıya zərbə və gol! 53-cü dəqiqə. Hesab arasındakı fərq minimum eynir. Mezzacolli. Etiraz penaltiyə görə idi, məlum məsələ. Və beləcə, Cesar Mezzacolli çox rahat şəkildə topu qapıdan keçirir. Neftçi top saxlayır. Yenə rəqibi topsuz qoymaq niyyətindədir. Krivatsuk. Geriyə, cərimə meydançasına ötürmə. Manroz və gol! 58-ci dəqiqə. Belə. Geriyin ötürməsi və Manroz'un endirdiyi zərbə, qarşılanmaz zərbə. Hesab 3-1 olur. Manroz 7-ci qolunu vurur. Steven Manroz
Geriye Manrozla oynadı. Manroz Dabo'ya oynayan kere vaziyet yoktu. Dabo Cermin Bey'in çasındadı. Dabo Allah'ınca hareket. Dabo ötürme olacağı yazerbe ve hakim burada kayda pozisyonu yoktu deyir. Saman Erman Cahan Dabo yerde kalmıştı. Ayağa kalkır artık. Bir daha bakalım episodun tekrarına. Burada topa yok. Ayağa sanki bir temas var idi. Ve geride götürme top ikisi. Bagali Dabo. Tehlikeli bir hücum. Dördüncü gol vurma olar mı ötürme? Manroz kapçı. Tekrar zərbə olacak mı? Son anda Boyovic'in müdaxiləsi. Az qala dördüncü gol vurulacaktı. Bir daha. Əks hücumunu izləyək Neftçinin. Az əvvəlki əks hücum. Bax burada. Dördüncü gol vurmağa yaxın oldu Neftçi. Ama Namaşko gola imkan vermədi. Anton Krivatsyuk. Krivatsyuk'tan ötürme dəqiqə alınmadı. Top ikisi Frutos. Frutos. Hücum devam edir. Kapıya zərbə Vüsal İskenderli. Olmadı. Bir daha baxırıq. Bax budur. Fikir verir sizə. Bax bu episoddan Anton Krivatsyuk. Mane oldu. Vüsal İskenderli. Son hücum ola bilər mi bu keşiler için? Vüsal ötürme gelir cərmə meydançasına. Ve salam. Görüş başa çatdı Elçin Mesiyevin. Final ofisiyasını örmək tamaşaçılar və beləcə 17-ci turun sonuncu qarşılaşmasında Neftçi Keşləyə 3-1 hesabı ilə qalib gəlib.